Hamınızı salamlayıram və bugün sizinlə adından məlum olduğu kimi mayonez hazırlayırıq. 3 növ mayonez hazırlayacağım sizin üçün. Biri yumurtalı, ikisi isə yumurtasız. Bunlar necə hazırlanır? Gəlin, baxaq və artıq mən bunları hazırlamışam. Qarşıdan yeni il gəlir. Yeni il üçün cürəbəcür salatlara, yeni-yeni salatlar öyrənmək istəyirsə, kanalıma gəlib baxa bilərsiniz və İndi başlayaq. Birincisi, südlə hazırlayacağım. Burada yumurta yoxdur. Təkcə süd var, yağ var, duz, şəkər tozu, limon suyu və s. Südü qabıma əlavə edirəm və blenderlə çırpıram. Üzərinə yağ əlavə edirəm. Duru yağın, əlbəttə ki, ətirsiz yağlardan olmalıdır. Ətir olmasa daha gözəl olur. Və yavaş-yavaş yağı boşaltdım. Gördüyünüz kimi dayanmadan çırpıram. Blenderinizi aşağı-yuxarı hərəkət etdirsəniz daha tez və baxın, görürsünüz, artıq alınıb. Lakin mən bura hələ heç bir şey əlavə eləməmişəm duz ilə yağdan başqa. İndi isə pərini açım, qoyum qırağa və bura ölçülərə uyğun olaraq duz, şəkər tozu, videonun altında ölçüləri yazacağım, oradan baxarsınız. Və istəyə görə xardal əlavə eləyə bilərsiniz. Mən bir azacıq əlavə eləyəcəm, çünki mayonezə tam verir, ətir verir və gördünüz, çay qaşığının lap ucunda. Bu bizim birinci mayonezimiz idi. Üzərinə də limon suyunu deməli sıxacağım. Bir xörək qaşığı limon şirəsinə ehtiyacımız var. Limonunuz yoxdursa, sirkədən də istifadə edə bilərsiniz. Bu ya 6 ya 9% sirkə ola bilər. 6% isə biraz çox qoyursunuz, 9% isə az qoyursunuz. Yenə də ölçüləri videonun altında yazılacaq. Artıq bunu bir qaba yerləşdirə bilərik. Gördüyünüz kimi belə bərk, çörəyin üstündə çəkib yeyə biləcəyiniz qədər belə axıcı olmayan bir gördüyünüz kimi mayonez hazırladıq. Adətən bu mayonezdən mən sobada nəsə qızardan da istifadə edirəm, onun üzərinə çəkirəm və çox gözəl görüntü alınır. Bunu qabımıza yerləşdirək. Belə bir qabım var. Gördüyünüz kimi çox gözəl də tərkibi var. Yerləşdirirəm. İkinci mayonezimizi yumurta və yağla hazırlayacağıq. Yəni, adi dükandan aldığımız yumurtalı mayonezi evdə hazırlayırıq. Provençal deyilən mayonezdir və ya bizim deməli, aşçı mayonezi var və s. adlarını da çəkməyin mənası yoxdur. Baxın, bir yumurtanı ağlı, sarılı buraya əlavə edirəm. İndi yağı da yanıma alım. Burada yağ biraz çox istifadə olunur. Baxın, əsas odur ki, bir azacıq yumurtanı çalasız. Bir az çalandan sonra yağı başlayın üzərinə əlavə eləməyə. Onu da yavaş-yavaş. Mənim stəkanım doludur, yavaş alınmayacaq. Yenə də gördüyünüz kimi çalınır və çox gözəl də nəticə verir. Yəni, məqsəd onun hamısını birdən boşaltmaq olmasın da. Birdən boşaltsanız, ola bilsin ki, alınmasın. Bəzən alınır, bəzən alınmır. Deyərsiniz ki, bəs mənim blenderim yoxdur, onda nə edeyim? O, çırpma teli var. Çırpma teli ilə də çox gözəl nəticə əldə eləmək olur. Baxın, indi üzərinə limon suyunu əlavə edirəm. Bir xörək qaşığına yaxın. Və ya sirkə. Qaldı duz, şəkər tozu, xardal. Eyni ölçülərdə burada duz əlavə olunur. Bir az gördünüz çoxdur, ona görə ki, burada ölçü çoxdur, yağın ölçüsü çoxdur. Südlə elədiyimi mən yarım porsiya eləmişdim, çünki o qədər lazım deyil mənə. Və hamısını əlavə eləyəndən sonra çalırıq. Gördüyünüz kimi yağımızdan hələ qalıb.
Yağı çox əlavə eləsəniz qatı alınacaq, azı əlavə eləsəniz duru alınacaq. Onu sizə qeyd eləmək istədim. İndi qalanını da əlavə edəcəm, amma hamısını yox. Və yenə də çalıram. Gördüyünüz kimi o dəqiqə bərkiyir, yəni ki, duruluğu azalır. O qalan yağı mən bura daha əlavə eləmək istəmirəm. Mənim üçün kifayətdir. Daha qatı olmağını istəmirəm. İndi bura baxın, qaldırıram. Görürsüz, qatıdır. Düşmür, axmır blenderin pərlərindən. Və bankama əlavə eləyirəm. Yadınızda saxlayın ki, bütün ərzaqlarınız otaq temperaturunda olmalıdır. Əgər yumurtanı soyuducudan çıxartmışsınızsa, onu qızdırmaq lazımdır bir azacıq. Baxın, indi noxud suyu ilə hazırlayacağım. Noxudu pişirdim. Suyunu süzdüm. Amma ki, elə olmasın ki, noxudun suyu çox olsun pişəndə. Yəni ki, gördüyünüz kimi belə qatı olmalıdır. Əgər durudursa, ayrıca qoyun, qaynadın, suyu biraz çəkilsin. Tökürəm və blenderlə bunu çalıram. Gördüyünüz kimi köpüşkələndi. O dəqiqə elə bil ki, yumurtanın ağını çalırsınız. Çünki noxudda bilirsiniz, zülal çoxdur. Bişəndə də o suya çıxır. Və beləliklə bunu çaldıq. İndi üzərinə yağ əlavə edəcəm. Bu yumurta sevməyənlər üçündür. Yəni qorxursunuz ki, hə, evdə çiğ yumurtadan mayonez hazırlayacaqsınız. Və sonra da onu yeyəcəksiniz. Çirkinirsiniz, yemək istəmirsiniz elə bir mayonezi. Baxın, bu da sizə yumurtasız mayonez. Yumurtasız mayonezin fərqi o bursalardan heç yoxdur. Tamı da eynidir, rəngi də eynidir. Hətta daha da ləzzətlidir deyə bilərəm. Baxın, bir azacıq elə bil ki, bu daha durudur. İndi limon suyu tökəndə duzunu, şəkərini, xardal istəsəz xardalını əlavə eləyəndə o biraz da bərkiyəcək. Lakin digərlərinə nisbətən bir azacıq bu duru olacaq. Çünki çox yağ əlavə etmək istəmirəm. Mağazada satılan mayonezlər kimidir. Baxın, heç də fərqi yoxdur. İndi şəkərini, duzunu. Burada bir azacıq çox əlavə eləyəcəm duzu. Çünki noxud bilirsiniz şirinliyi var özünün. Bir də ki, burada 85 qram idi. 85 qram bir yumurtadan çoxdur ağırlığı. Bir iri yumurtadan da çox gəlir çəkisi. Biraz şəkər də əlavə elədim və limon suyu əlavə eləyəcəm. Ən ləzzətlisi limon suyu ilə alınır. Onu da qeyd eləmək istəyirəm. Videolarımı paylaşmağı, rəylərinizi, suallarınızı yazmağı unutmayın. Çünki sizin suallarınıza uyğun mən videolar çalışıram çəkim ki, sizə də xeyri olsun. Kanalımı bəyənirsinizsə, indiyə qədər abunə olmamışsa abunə olun və zəng işarəsinə basın ki, yeni reseptlər gəlib sizi tapsın və ya siz onlardan daha tez xəbərdar olasınız. Və beləliklə mənim bu mayonezim də artıq hazır oldu. Bunu bir azacıq elə bil ki, çox çaldım. Və baxın, görürsüz, o qədər də axıcı deyil. Mağazada olan mayonezlər kimidir. İndi burada mən sizə bir şey deyəcəm. Bu mayonezləri çox hazırlamayın. O qədər hazırlayın ki, bir həftə ərzində yeyib qutara biləsiniz. Bunların saxlama müddəti bir həftə. Ən yuxarısı belə sizin soyuducunuzla belə əla soyuducudursa 10 gündür. Ondan artıq bu mayonezləri saxlamaq məsləhət deyil. Və indi bunu yaxşıca boşaldıram. Təmiz, steril bankanın içərisinə ağzını bağlayıb qoyacağım soyuducuya. Bildiyiniz kimi bayramlar gəlir və bizə çox mayonez lazım olacaq. Ona görə öz deməli reseptlərinizə uyğun baxın sizə nə qədər lazımdır, o qədər də hazırlayın. Kiçik bankadakı provinsial mayonezidir, yumurtalı, böyükdə isə noxudlu, bu isə bildiyiniz kimi südlü.
Baxın, 3 növ mayonez hazır oldu. Vaxtımız çox getmədi. Siz də hazırlayın, nuşucanlıqla yiyin. Necə deyirlər, heç qorxunuz olmasın ki, burada konservant var. Evinizdən çörək ətri, üzünüzdən gülüş, cibinizdən pul əskik olmasın. Bütün arzularınıza çatasız. Sağ olun, sağla qalın. Gələn videolarda görüşənə qədər. Xudahafiz.